Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun həbs müddəti daha bir ay uzadılıb. RTV-nin məlumatına görə bu barədə qərar Bakı şəhəri Səbai rayon məhkəməsində keçirilən iclasda açıqlanıb. Noyabrın 27-sində saxlanılan Əziz Orucova qarşı Cinayət Məcəlləsinin 188.2, yəni qanunla müəyyən edilmiş mülkiyyət, istifadə və ya icarə hüququ olmadan torpaq sahəsi üzərində özbaşına tikinti maddəsi ilə cinayət işi açılıb. Səbai rayon məhkəməsində keçirilən prosesdə onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Daha sonra Əziz Orucova qarşı Cinayət Məcəlləsinin 206.3.2 qaçaqmalçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə yeni ittiham irəli sürülüb.